O anan olsun. Deyirsən ki, o qardaşın xidmət edir. Bax, ey, bax. Deyirsən, gəlmiş. Bax, gəlmiş, bir işte səndə səslər. Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində yanvarın 11-i günorta saatlarında Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribat nəticəsində qulluqçumuz, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Ayaz Azəroğlu Nəzərovun şəhid olduğu xəbəri hər kəsi üzdü. Dünən şəhid olan əskər Ayaz Nəzərovun ölümündən bir gün əvvəl ailəsinə göndərdiyi video isə görənləri qəhərləndirib. Milli Azza istinadən xəbər verir ki, qısa zamanda döyüş yoldaşları tərəfindən qisası alınan Ayazın şəhid olmamışdan öncə çəkdiyi həmin kadrları təqdim edirik. Bax, anan olsun. Deyirsən ki, o qardaşın xidmət edir. Bax, ey, bax. Deyirsən, gəlmiş. Bax, gəlmiş, bir işte səndə səslər. İrəliyər elə gedirik. İnşallah, öz xəbərlərimizi işləyirsiniz. Özüzdən mürəyətdir. Deyirsən də, daha çəkmirlər bizdən, maddələrdə bir dəcə qalmışım.